Abş prezidenti Trampın keçmiş müşaviri Roger Stone, Microsoftun qurucusu Bill Gates-in insanlara mikroçiplər taxmaq üçün koronavirus yaratdığını iddia edib. Son xəbər az xarici mətbuata istinadən xəbər verir ki, Amerikalı yazıcı və siyasi məsələlər üzrə müşavir Roger Stone Radyo şosunda yeni koronavirüs növi ile bağlı maraklı bir iddia irəli sürüp, uzun müddettir Donald Trump'ın müşaviri olan ve ABŞ'ın siyasi sahəsində efsane olarak bilinen Stoney, meşhur milyardir Bill Gates'in koronavirüsü inkişaf ettirdiğini iddia edip, cevap radyo şosunda Joe Piscopo ile danışan Stoney, Bilgisin, bu epidemiyanın yaranması və yayılması prosesindəki rolunun çox vacib olduğunu deyib. Bəzi dostlarım bu iddiaların yalan olduğunu, bəziləri isə çox məqsədə uyğun olduğunu söyləyirlər. Gates və digər qlobalistlər bu peyvəndləri və mikroçöpləri məcburi halda gətiriblər. Qlobal epidemiyaya qarşı hazırlıqlı olmağı tövsiyə edən və bilqeyisi tənqid edən Roger Stone heç kim bədərinə mikroçip taxa bilməz deyib.